Dünən Bərdədə sərxoş sürücü yol polisini yandırmışdı. Məsələyə baş prokurorluğun dərhal reaksiyası özünü gözlətməmişdi. Bugün isə Bərdədə polisi yandıran sürücü ilə bağlı Baş Dövlət Yol Polis İdarəsi açıqlama ilə çıxış edib. Nəqliyyat vasitəsi idarə edən şəxs svetoforun qırmızı işığında hərəkətini davam etdirdiyinə görə inspektor tərəfindən saxlanılıb və bundan sonra sənədləşdirərkən, yəni o tibbi müayinədən keçməkdən belə boyun qaçırıb və bundan sonra demək əməkdaşın üzərinə benzin tökməklə onu yandırmağa cəhd göstərib. Qeyd edeyim, həmin şəxsin özü də əvvəllər narkotik vasitələrin istifadəsinə görə məhkumluq həyatı yaşamış bir şəxsdir.